Cabra, Cabra. Cabra senden yok taççı Cabra. Selim de geldi. Selim? Evet. Selim pop. Yayda da pop. Ebu sınıfı olsun. Ne mezun değil mi? Pari bir takır bakıyor. Böyle bir iki bin versin ya. İki yaşlısın ya. Ya ne dersin? Ondan pul çıkar ya. Güzel bir şeyden aldı. Sponsor. Selim yaxşı idi. Altı verdi. Işte. Selim 6 verdi. Yaxşı idi. Sen atmaz akışlar ne var? Qudursaq da axıncı məlumiyyətimiz gələn oyunu olacaq, tam heyət yığacaq. Tam heyət. Şapa Makova. Yazmışam, gəlməlidir görək. Hələ günəş ucuz eləyirsə. Bu gün nə olacaq? O gün get dönə, süper gol. Nə qəsən gol zordur. Qat qatır görəkdir, maşallah döyüşürlər.
Çavdan aşağı götür gelirim. Ha o sen. İyi. Ya 9 ya 10. Dinen oraya verecekler. Ben de gelirim. Bağlıydı. Yo yo bağlıydı oyna. Hücumda oyuncu değişerli he kardeşim. Kapı hücum diye. Thank you.
Namık buradayız, Namık! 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 Açıq idi bu dəfə. Qardaş açıq idi. 2 dəfə bağlı olub bu dəfə. Yo, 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 qardaşım. Çıqallıq eləmə onu. İki dəfə bağlı olub bu dəfə tam açıq olub. Tablonu səhv şeyləyin. Tablonu düz eləyin. Bu penal idi sözsüz. Məsafə istəmir. Xaça türəyinə oxşuyursan, nə cizbəsən. Bir də. Thank you.
Sen o Hasaturyan de düz. O 10 dakika geçti. Ne bizim komandamız. Zafer.